Fevral ayında yalnız 3 dövr maqnit qasırğası gözlənilir. Bəziləri kifayət qədər uzun, başqaları qısa olacaq. Referans Azın xarici media istinadən xəbərinə görə, fevralın ilk maqnit qasırğası 8 ində başlayacaq və 3 gün, fevralın 10-na qədər davam edəcək. Bu maqnit qasırğasının gücü 2 bal olacaq. Çox güman ki, adi insanlara təsir etməyəcək, lakin hava şəraitindən asılı olan vətəndaşların səhhətində bir qədər pisləşmə müşahidə edilə bilər. İkinci maqnit qasırğası fevralın 16-sında başlayacaq və ertəsi gün, fevralın 17-i də başa çatacaq. Qasırğanın gücü 3 bal təşkil edəcək. Bu dövrdə hava şəraitindən asılı olan insanlarda ürək bulanma, baş gicəllənmə, baş ağrısı, qan təzyiqinin yüksəlməsi və ümumi vəziyyətin pisləşməsi kimi əlamətlər müşahidə edilə bilər. Fevralda 3-cü maqnit qasırğası 3 gün, fevralın 24-dən 26-dək davam edəcək. Bütün dövr ərzində onun gücü 3 bal olacaq.